Keçmiş məhkuma həbsxana həyatı dərs olmadı, azadlıqda olduğu müddətdə kombi aparatı uğurladı. Hadisə paytaxtın Binəqədi rayonu ərazisində baş verib. Rayonda yerləşən evlərdən birindən 1600 manat dəyərində kombi aparatı uğurlanıb. Binəqədi rayon polis idarəsinin 43-cü polis bölməsi əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş 35 yaşlı Abdullayev saxlanılıb. Ondan axtarış zamanı 0,229 gram heroin aşkarlanıb.